Bu kitabı okudukça mənə böyük ruh hissi gəlir. Rayonumun ziyalları ünməliyəmisi mənə fərəh verdi. Düşündüm ki, bu kitabları şagirdlərimizə təqdim etməliyəm. Onlara ziyalılarımızın mənəvi aləmini aşılamalıyıq. Ziyalı şəxsiyyətlərimizin həyatında şagirdlər ünlülər götürməlidirlər. Mənəviyyəti zəngin insanların xalqın yaddaşında, qəlbində daim yaşadıqlarını yüksək səviyyədə tətbiq etməliyik. Elm-i savad almaq insanın psixoloji ruhunu gözəlləşdirən birinci amildir. Bu amil o vaxt tam olar ki, tərbiyə ilə birlikdə inkişaf etsin. Mən ziyalı olmağın sirrini belə təqdim etməliyəm. Birisi biz yaşadığımız ağam əmrisi, minnətdarımızı görürüz. Sağ olun, sağ olun. Sağ olun. Başka kimsə sözü var? Ağam əlim, sizdən öz təşəkkürünüzü verir. Mən də minnətdarımı bildirirəm ki, böyük qiymətli vaxtı aldım, halal ediyorum. Çalışacağım etimadı doğurdum. Çalışacağım bağlamı dediler biraz da Allah biraz da artar. Allah mühlet verirse inşallah çok şükür. Öyle Allah yaşatarsın. Şimdi elimde bir saat şuradan bir sayyasını tarifini yazmışam bir eşladın dile kadar. Öten esin eşladın dilinden. Yani bir sayya tarifi ben dile bilinle de çıkartacağım. O röptarından sonra başka işler var o cizinde. Sonra Batı Sergiye'ye Azerbaycan da Türk tarifine ait meyhissalarla Allah kurban olurum, ödüm çap etsin. Allah kabul etsin, kısmet eylesin. Minnettarım kalekli, kalekli rehberler, elinler, hamurda çıkış edenlere de, elemeyenlere de, işe bakıyorum. Zar zarı birbirimizin, birbirimizin uğruna sevinmeyi öğreneyi öğreneceğim. Bu boyunca bir şahı bir uğur olan da şahı var. Var olun, sağ olun. Sağ olun. Bir faaliyet gösterin. Burada uzun yıllar zahmet olmuş mezunlar var. Arzu edin ki, gelecekte bizim mektebin tarihin ayrıca bir tane siz müraciət edersiniz bu kitabı. O değil, ben yadımdan çıktı. Ben elim elime dedim ki, elim elimde arzusuyla, ben bir kalanda evvelden demişti, dedim təhsil meselesiyle, müəllimlerle, təhsil tarihiyle, elimde müəllimlerimiz, müqəddəslərimiz yazar. Bununla kurtarırım. Ama istisna hal ola bilər ki, Respublikada görünməmiş bir iş, Kürdəmir şəhər 2 sayılı orta məktəbin tarixi. Onu kollektivlə yazar, mən yuxarı ilə də danışaram, o biraz necə deməyə ehtiyac yoxdur, amma laf lazım gəlsə, diz çöşərəm orada ki, biraz yüngül başa gəlsin. Biz olarsa, mən istənilən halda laf paralel onu işləyə bilərəm. İmza toplayar onu. Hə. Həyə gidiyorum mən. Bir kitabımız gələndə Allah kesin. Bəli. İşin olur. Yaxşı olar, ilk proqoşu yer məktəbdə. Bəli. Çox istəyərəm. Çox əyəl olar. Çox əyəl olar. Bir etkada var, nə deysəm gəlir. Çox əyəl olar, bir yad qədər olsun. Çox sağ olun. Sağ olun. Yaxşı. Həl olun.